Bugün gəlib çıxmışıq taxta düzünə. 24-ü 7-ci ay 2024-cü il. Kənan qardaşımız da çatallardandır. Öz dədə-baba yurtlarına gəlib çıxıblar. Bu günə şükür. Amin. Bura bu çay da adlanır. Bu çatallar çay. Çatallar sənin başıdır bura. Deməli, bura ilə axan çay çatallar çay. Bir buradan gəlir, buradan gəlir, bir buradan gəlir. Bəs bu qar bu harada, o hara adlanır. Bu elə Tatarlar çayının başıdır. Da bu taxta düzdür, taxta başlayır bura. Bu ay çılğın məsələ aşan aşırımdır. Deməli ay çılğın tərəf aşan aşırımdır. Yəni bir vaxtlar olur ki, böyükləri o qar elə düz payza kimi qalır. Deməli o qar ərimir elə həmişə qalır. Bir böyüklükdədir. Bu sırat dalda sesini açıp gidiyor. Bu sırada onu yakınlar. Yukarıda görmezler olsun beni de dağdılar. Başka bir dalda soltan yerler. Hem işe görüntüde yürüyüşler. Tarifli dağlar. Bu sırada dağlar. Şu ara. Bu sırada dağlar. Bu sırada dağlar.